Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün yanvarın 3-də səhər saatlarında Bakı şəhəri Qaradağ rayonu Qobustan qəsəbəsində avtoqəza nəticəsində baş vermiş yanğın Fövqəldə Hallar Nazirliyi tərəfindən söndürülüb. Nazirliyin verdiyi məlumata görə yanğın həcmi 20 ton olan Mercedes markalı yanacaq daşıyan yük avtomobili, 2 daşla dolu olan KAMAZ markalı yük avtomobili və Opel markalı minik avtomobilinin zəncirvayrı toquşması nəticəsində baş verib. Yanğın nəticəsində yanacaq daşıyan və minik avtomobil avtomobillərinin yanar hissələri, yanacaq daşıyan avtomobildəki çənin içərisində olan və ətrafa dağılan yanacaq yanıb. Baş vermiş hadisə nəticəsində Mercedes markalı yük avtomobilinin sürücüsü həlak olub. KAMAZ markalı yük avtomobili və yol ətrafı kommunikasiya xətləri yanğında mühafizə edilib. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırmalar aparılır. Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumata görə bugün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə məxsus stansiyada vaqonlar yanıb. Nazirliyin verdiyi məlumata görə Dəmir Yolu stansiyasının ərazisində istifadəsi dayandırılmış 2 ədəd vaqonun taxta və venoplastdan ibarət üzlüyü yanıb. Yaxınlıqdakı digər vaqonlar isə yanğından mühafizə olunub. Sabirabad rayon polis şöbəsinin müvəqqəti saxlama məntəqəsində intihar hadisəsi baş verib. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidməti yayıb. Xidmətdən verilən məlumata görə əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə 4 dəfə məhkum olunan 1984-cü il təvəllüdlü Əli Hüseynov məhkəmə qərarı ilə İnzibati Xətalar Məcəlləsinin xırda talma maddəsi ilə təqsirli bilinərək 2 aylıq həbs cəzasına məhkum olunub. O özünü şalvarının lifindən hazırladığı iplə boğub. Ölüm faktı ilə əlaqədar məhkəmə tibbi ekspertizası təyin edilib. Ekspertlərin, prokurorluq əməkdaşlarının və mərhumun yaxın qohumlarının iştirakı ilə meydə baxış keçirilib. İlkin xarici müayinə zamanı meyit üzərində digər hər hansı xəsarət aşkar edilməyib. Britaniya Sepahı terror təşkilatı kimi tanıyacaq məlumatı The Daily Telegraph yayıb. Nəşrin verdiyi məlumata görə Britaniya hökuməti yeni il tətilindən qaydan kimi İran silahlı qüvvələrinin elit bölməsi olan İslam İnqilabı Keşikçiləri Korpusunu terror təşkilatı kimi tanıyacaq və Sepahın terror təşkilatı siyahısına salınacağı halda bu təsisatı üzv olmaq, həmçinin onun fəaliyyətində iştirak etmək, simvollarını daşımaq və fəaliyyətini dəstəkləmək Böyük Britaniyada cinayət məsuliyyətinə çevriləcək. Avropa Parlamentinin 2 deputatının toxunulmazlığı ləğv edilir. Avropa Parlamentinin prezidenti Roberta Metsola Belçika hüquq mühafizə orqanlarının korrupsiya ittihamı ilə bağlı 2 deputatın toxunulmazlıqdan məhrum edilməsi prosedurunun təşəbbüskarı olub. Həmin şəxslər Qətərdə keçirilən futbol üzrə dünya çempionatı ilə bağlı korrupsiya qalmaqalında əli olub. İddialara görə 4 nəfər həbs edilib və onların arasında Avropa Parlamentinin vitse prezidenti Eva Kali də var. Belçika prokurorluğundan bildirilib ki, istintaqda olan müttəhimlər Avropa Parlamentinin qərarlarına təsir göstərməyə imkan verən siyasi və ya strateji mövqeyə malik üçüncü şəxslərə külli miqdarda pul ödəməkdə və ya əhəmiyyətli hədiyyələr verməkdə şübhəli bilinirlər. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Rusiyanın bugünə kimi olan itkilərinin sayını açıqlayıb. Məlumata görə 24 fevral 2022-ci ildən indiyədək Rusiyanın ümumi döyüş itkiləri təxminən belə olub. 107.440 hərbiçi, 3031 tank, 6093 zirehli döyüş maşını, 2027 artilleriya sistemləri, 423 YARS, 213 hava hücumundan müdafiə sistemləri, 283 təyyarə və 269 helikopter.
Və sonda yanvarın 4-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək, havanın temperaturu Bakıda və yarımadada gecə 5-7, gündüz 13-15 dərəcə isti olacaq, atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək, bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.